Sizə bir sual verim. Sonuncu dəfə hansı reklamı sona qədər izləmisiniz? Skip etməmisiniz. Scroll etməmisiniz. Filter etməmisiniz. Məhz problem də burdadır. Bu gün reklam əvvəl kimi işləmir. Auditoriya reklamı görmür. Açığı görsə də inanmır. Çünki insanlar artıq brendlərə yox, insanlara inanır. Sizcə influencer marketinqin əsas problemi nədir? Gəlin variantlara baxaq. A. Bahalıdır. B. Ölçülmür. C. Nəzarət yoxdur. D. Risklidir. Cavabların hamısı doğrudur. Çünki proses qeyri-şəffafdır. Keyfiyyət idarə olunmur. Mesaj dəyişir. Hüquqi və reputasiya riskləri yaranır və brend nəzarət itirir. Bəs influencer marketinq sistemləşsə necə olar? Workflow olsa, mərhələli təsdiq olsa, risk idarəsi olsa, təbii ki, burada Kopo prosesi asanlaşdırır. Kopo brendlərlə creatorları strukturlaşdırılmış rəqəmsal sistemdə birləşdirən UGC performans platformasıdır. Bu agentlik deyil. Bu sistemdir. Gəlin bir kampaniya başladaq. Addım 1. Siz brendsiz. Platformada brief yerləşdirirsiniz. İndi seçim sizindir. Creator'ı siz seçirsiniz, yoxsa creator sizi mi? Kopo modelində creator kampaniyanı özü seçir. Nəticə, motivasiya daha yüksək. Addım 2. Creator ilkin ssenarini göndərir. Sual: video əvvəl təsdiqlənsin, yoxsa çəkilib sonra baxılsın? Kopoda əvvəl ssenarini təsdiqləyirlər. Sonra çəkiliş və video yüklənir. Brend təsdiqləyir və ya düzəliş üçün geri göndərir. Hər mərhələdə maksimum 3 düzəliş. Niyə? Çünki sistem intizam tələb eləyir. Siz brendsiz. Aşağıdakı risklərdən hansını qəbul eləyərdiniz? Qanun pozuntusu, yanlış mesaj, reputasiya böhranı və heç birini. Kopo Creator'ın stilinə müdaxilə etmir, amma nəzarət eləyir. Brend mesajına, qaydalara, hüquqi uyğunluğa, autentiklik qalır və risk azalır. Əgər brend ssenarini təsdiqləyib, creator videonu hazırlayıb, amma brend son anda imtina edərsə, əmək boşa getməlidir? Xeyr, Kopo kompensasiya mexanizmi ilə creator'ı qoruyur. Bu sistem məsuliyyəti artırır. Siz hansı nəticəni istəyirsiniz? Görünürlük, klik ya satışmı? Kopo modelində brend nəticəyə görə ödəyir. Sadəcə video üçün yox, nəticə üçün ölçülə bilən, optimallaşdırılan. Reklam indi dəyişib. Influencer marketinq artıq təsadüfi əməkdaşlıq deyil. O ya sistemdir, ya da riskdir. Kopo idarə olunan UGC modelidir. Kreativlik və nəzarət arasında balansdır. Sual budur. Siz hələ də risklə işləyəcəksiniz, yoxsa sistemlə?